Hal-hazırda 1000 sahədə, yəni WhatsApp-da olan Araz Marketdəyəm. Sizə Araz Marketin insanları necə aldatdığını göstərəcəm. Gördüyünüz kimi məhsulların qiyməti 2.71 qəpik, 2.68 qəpik, 2.67 qəpik, 2.73 qəpik, aşağı yuxarı eyni qiymətdir. Və gəlin hər hansı birini götürək, çəkisinə baxaq. 680 qram məsələn. Gəlin bir də bu məhsulu biz tərəzidə ölçək və tərəzi 18-sinə baxaq. 404 qram. Amma burada yazılan qram 680 qram. Yəni belə. Başqa eyni qaydada olan məhsulu göstərə bilərəm. Bu da eyni qaydada 744 qram göstərir. Gəlin bir də bunun tərəzi 18-sinə baxaq. Bu, yubileniyə yox, karadev olan məhsuldur. Gördüyünüz kimi də 458 qramdır, amma burada 704 qram olduğu göstərdir. Deyə bilərsiniz ki, bəlkə tərəzi səhvişdir, tərəzi çəkin səhv göstərir. Hər hansı başqa bir məhsul götürək, qiyməti normal vurulan bir məhsul. Baxın, 544 qram. Bu normal qiymətdir, normal çəkidir. Tərəziyə qoyaq. Gördüyünüz kimi sadəcə 6 qram fərq edib. Yəni tərəzidən bir çətinlik, bir problem yoxdur. Problem Araz Marketin məhsulların üzərinə sərf qiymət qeyd eləməyindədir. Ümid edirəm ki, bundan bağlı aidiyyət orqanlar tədbir görərlər və mağazaya lazım olan cəzanı verərlər.